Son dəqiqə vətəndaşların aylıq 300 dollara dək sifariş etdikləri məhsullar şəxsi istehlak üçündür. Bu baxımdan o məbləğin azaldılması və ya vergiyə cəlb edilməsi heç bir halda məqsədə uyğun hesab olunmur. Ermənistan Müdafiə Nazirinin son açıqlaması. Azərbaycanla sərhəddə atəşkəs pozulub, bir erməni hərbiçisi öldürülüb. Azərbaycan Müdafiə Nazirliyinin sərhəddə baş verən hadisə ilə bağlı açıqlaması. Bu məlumatı təsdiq edib. Qəbələdə baş verən istintaqla bağlı məhkəmənin qərarı ilə Eldəniz Ağayev barəsində həbs, Səxavət Ağayev barəsində isə ev dustaqlığı qəti imkan tədbiri seçilib.